tək doğulursan, tək dəfn olunursan, tək də hesaba çəkiləcəksən. Dünyada nə etmişsənsə, etdiklərinlə yalnız və qiyamət gününə kimi deli olacaqsan. Və sonra qalxıb hesaba çəkiləcəksən. Hesaba çəkiləndə də ailən, arvad, uşaq, dostun, hamı səni tərk ediləcək. Yenə təpədə hesaba çəkiləcəksən. Mən hər fürsətdə qəbirstanlığa gedirəm. Əsas məqsədim də ölümü xatırlamaqdır. Belə baxıram, yüzlərlə, minlərlə qəbirlər var. Heç kim yoxdur. Hər kəs təpətəkdir. Deməli, qəbirstanlığa ziyarətə gedərkən birinci hədəf nə olmalıdır? Ölümü xatırlamaq. Bu niyyətlə getməlisən. Bir məsələyə toxunmaq istəyirəm, o da ölülərə Quran oxutmaq məsələsi. Quran-ı Kərim nazil olmayıb ki, ölülərə oxunsun. Quran-ı Kərim nazil olmayıb ki, ölülərə oxumaqla pul qazanılsın. Və yaxud da Quran-ı Kərim nazil olmayıb ki, rəflərdə bərəkət üçün saxlansın, toz bassın. Quran-ı Kərim nazil olub ki, insanlar onu oxusunlar, anlasınlar, oxumaqla, anlamaqla ibadəti gerçəkləşdirsinlər və həyatlarını Quran-ı Kərimin içindəki hökmlərlə düzənləsinlər. Muhammed s.ə.v ziyarət elədiyi zaman nəsə oxuyub bu? Bəli, nəsə oxuyub. Ona da nə deyirlər? Qəbir ziyarəti duası. Əssəlamu aleykum əhləd diyar minəl müminə vəl muslimin və innə inşaallah bikum lahiqun əsəlullah lənə və ləkumul afiyyə. Rasulullah s.ə.v bu duanı oxuyub.